Herkese salam, kanalıma hoş gelmişsiniz kızlar. Yeni vlogumuza başlayırıq. Xəbərlə çıxırıq indi gəzməyə evin yanında. Biraz adım ataq. Hava bizim üçün çox möhtəşəmdir. 4 dərəcə şaxta olmağına baxmayarıq. 4 dərəcə də deyil, məncə 2 dərəcədir. Sadəcə biraz açı da payım. Gel buradan gedək. Gel. İçeriden gedək. Ha bir də mənlə burada kampanyadır. Məndən çıxır gəzir. Çünki darıxıram tək. Heç kəs də yoxdur ki, kimləsə çıxıb gəzirsən. Dünən yoldaşıma deyirəm, gəl gedək gəzək. Deyir ki, şeydir, xəbəri götür. O biraz tənbəldir belə temalarda. Piyada gəzməyə xoşlanmır ümumiyyətlə. Xəbərdəki məktəbdən gəldi. Ondan sonra biraz qaranlıq düşmüşdü. Mən rahat değildi qaranlıqda gedib gəzməyə. Amma indi xəbərlə gəzəcəyik. Xəbər uşaq muzikal məktəbə gedib gəlib skripkaya. Artıq bir saat yarımdan sonra dərsə getməlidir. Podqotovkaya, informatikadır bugün onda. Biz də fürsətdən istifadə edib elə vaxtımıza qalıb deyə mən abedimi bişirdim və aradan cızırıq gəzməyə. Biraz fırlanaq. Hələ fikrimdə var ki, parçamı girəcəkim. Bəlkə bir noktadan sonra gittim saç kraskası almağa, çünkü saçlarım biraz bərbət vəziyyətdədir. Bu yanları biraz ağırıbdı ya. İstəyirəm rəng alım, qoyum saçlarıma. Ayın 17-sində toya çağırıblar, amma hələlik tezdir, yəni o vaxtda saçı rənglənməyə 10 gün qalıb. Bəlkə yaxın vaxtda biraz, toya yaxın vaxtda bəlkə rənglədim. Belə. Gedəcəyik indi uzun yolumuzu. Açım, göstərim sizə həmişəki yolu. Bu yolu qızlar axıra kimi gedərik, qaydarıq. Sonra yenə də 2 dəfə gedib qaydaq. Hələlik belə düşünürəm. Sonra baxarıq. Amma mən dünən 2 dəfə gedib gəldim. Elə. Xəbər burada öz adımlarına baxır. Nə vaxt necə yeriyib. Sıdırınatır bu ya, alınır ki sen həmin günü telefonu koymuşsan evde gezmişsən yəqin. Saçınızda tamam. Mən xəbərin dalınca soğat eləmirəm qızlar. Xəbərin ayaqları uzundur maşallah. Tez yeriyir. Orada Azərbaycandakı adımlardır. Burada adımçı sayılarımız çoxdur. Daha mən uşaqları baxıya aparırdım piyada. Dünəllər analar mənə video atıb. Məhəmməd bir oynayır qızlar. Dəhşətli, inanırsınız. Qəşəng olurlar maşallah ikisi də. Həqiqətən də deyirlər uşaq anasının yanında xoşbəxt olur. Həqiqətən də elədir. Şükürlər olsun Allaha ki, xoşbəxtdir mən balalarım. Mən də arıqsam da eyb yox. Ən əsas onlardır. Ki onların günü yaxşı geçsin. O da baxır uşaqlarına. Min şükür Allaha. Gec də olsa, geç değil, yine de min şükür Allah'a, ayıldı, balaların götürdü. Çünkü həqiqətən də uşaq anasız olmasın, heç bir uşaq. Allah Taala heç bir uşaq anasız eləməsin. Bu qarlar bir əriyəydi, canımız qutarardı. Yəni də min şükür ki burada buz yoxdur, yeriyirik. İndi bu yol axıra kimi gedək qızlar. Qaydırıq da, bir dəfə getdik, qaydırıq. İkinci dəfə mən istəyirəm oradan gedim, o yolla, şəsə ilə gedim. Oradan gedərik. Bir dəfə də qaydarıq, hardasa 5000 addımımız olacaq da. Sonra gedərəm Monetkaya. Masla götürürüm orada. Bilmirəm daha. Parkомнитера bəlkə ortadan. Ha, yiyib. Наступила, смотри на что. Xəbər baxmır ayağının altına. Burada da inanırsız leşdir də yerimək olmur. Gerek ayağının altına baxasan. Ayaqqabılarımı içeri girəndə qoymayacağım içeri girsin. Çöldə qalarsan ayaqqabılarım bugün. Ya da suya gir təmizlə. Allah deyirəm sənə. Hər harda görürsən su gir təmizlə. Çünkü iğrənclikdir. Dəhşətdir valla. Qara sürtərsən, çıx. Çıx qarın üstünə. Hə, belə. Ay sağ ol. Məktəbə də gedəndə başında saxla ki, hər yan iğrənclikdir. Yerimək olmaz çirkli yerlərdə. Təmiz yerde yeri çalır.
Ha bu da görürsünüz harda götürüblər, gəzirlər. Əllərində paket də yoxdur. Əslində onlar öz heyvanlarının dalınca yığışdırmalıdırlar. Heç kəs eləmir. Burada qızlar məktəbə baxın, təzə məktəb tikilir. Artıq 4-cü ildəyim. Xavər də gözləyir ki, məktəbə gedəcəm, amma mən istəmirəm. Xavər burada məktəbə getməyəcək. İnşallah ki, Bakıda gedəcək. Məktəbin belə konstruksiyası da qəribədir valla. Yenə də suda bulbul eləyirsən sən. Avqust ayında qutaracaq, sən nə bilirsən? Çünki orada yazıldı. Onlar çoxdan deyirlər, Xavi. Sən inanma. Necə ildə istifadəyə verməlidirlər. Hələ də doluyurlar, fırladırlar cəmaat. Çünki olmağa basayla dedi. Hə, olsun da basayla. Olsun da, nə olar ki? Necə 8 mikrorayonu tikiblər, elə də o məktəbi tikəcəklər keyfiyyətsiz. Başqa cür olmaz ki. Necə? Dünən qızlar soğuk külək var idi. Çıxmışdım, qulaqlarım üşüyürdü. Bugün qəşəngdir amma. Külək olsa da soyuq deyil o qədər də. Bu gərçinlər də inanırsınız. Zibilliyirlər. Deyəcəksiniz ki, İlahi heyvan sevən deyil. Amma ki, mən heyvanları sevsəm də, mən iyrənirəm onlardan, ona görə. Nəsə qəribə gəlir. Bir dəfə oğlum həyətə gətirmişdi. Deməli getmişdi. Yox, pişik yox. 2 küçük balası gətirmişdi. Yadında deyil, itfar idi. 2 dənə balaca cıqqılı köpüş gətirilmişdi. İnanın ki, qızlar, mən dəli oldum. Deyirəm ki, bunlar həyətdə kafeldir də, hamısı bizdə evin qabağında. Onlar kafelin üstünü zibillirdiler. Mən dəli olurdum. Nurlana dedim, axırı get evdə həyətin o başında binalar üçün hindüzə. Onlar orada saxla. Mən də bacımın onu. Давай по-русски скажи, да, что ты страдаешь? Uşaq əzab çəkir. Danışmaq istəyir, əzab çəkir. Hə, nə deyirdin? Bacınla nə inirdin sən? Bacısı üçün darıxır. Bu bacısı üçün çox darıxır qızlar. Həmişə bir evdə söz düşəndə indi. Yalandan nəsə deyirəm adamlara. Bir də görürəm qarışqanın qohumu çıxdı dərhal. Mənim bacıma heç kəs heç nə deməsin. Hə, başını çox istəyir. Nə olsun, indi mənim bacım yoxdur. Ничего, siz mənim bacılarırsınız. Милая такая Хави. Хави милая. Sabah kızlar terezini biraz aşağı görsəydin rahat olardı. Çok. Hə? Ne oluyor? Muhabrat neşesi. Oradan çıxırıq. Axırdan oradan gedərik, fırlanarıq, yenə qaydarıq. Bir dəfə də gedərik. Nə bilmişdim bəs. Məndən gəzməyə gəlmə hələ belə deyil. Çıxırsan, addım atırsan. Mama arılaşır, sən də ola biləcək skelet. Hətta təmiz hava alırsan, xəviyyə yox. Təmiz hava heç kəsə maniçəlik eləmir. O baş meşənin tərəfindədir. Təmiz hava var. Burada maşınlar çox gedir. Öyle bilsən harada işdir xəvə? Orada. Oğlum orada işdir. Kebapçı. Kebap pişirir. Hı. Böyük oğlumdu yani orada. Magnitteydi, çıktı oradan. Ne oldu? Xəvərə isti olduğu qızlar papağını götürdü başından. Papağla çıxmışdı deyə. Girməyə jarka. Kuşlara bakın, ne uçurlar. Binanın başı tamam kuştu. Xavi deyir ki, saçımı kəs. Aşağıdan deyir, saçım yoxduydu. Mən deyir, özüm Rapunzel olmaq istəmirəm. Hey, что ты выкини. Ay bala, at onu. Mundar daşı götürüb əlinə deyir, jemçuk. Sən jemçuk, iti. Həndəlini vur başına, ağıllı qız.
Dəhşətsən valla. Uşaqlar baxmırlar keçinə. Mən belə yeyəndə böyük qızım mənə deyib, mama. Mama tak nizya deyirlər, sən deyir çox şeysən. Deyirəm, ay baba, nə nizya? İnsan yenə baxmalıdır da. Yoxsa sən hədsiz dərəcədə hər şeydən qorxursan. Və yerdə daş alırandan sonra o ər yerə yuyasan da uşaqlar baxmırlar axı. Sonra da ki xəstəlik falan. Çollar yenə. İnanın kızlar, bu binalarda o kadar Ruskiler yaşayır. Azerbaycanlılar. Doğru da yani. Çünkü şəhərin bütün evlərindən o vaxtı yığdılar taxta evlərdən hamısını. Jilesləri gətirib döydülər bu mikrorayona. Bizlə bir yerdə. Ya burada çoxdur, həddindən artıq. Azerbaycanlılar. Ümumiyyətlə qara millətlər. Ona görə də bizim bu 8-ci mikrorayona Çorny Baku deyirlər. Qara Bakı. Ço, давай сюда. Ne yerimsən buradan ki? Yeri. Qaydanda oradan yer yerik, narahat olma. İstəyir o bir yola keçsin. Mənəsə bura xoşdur. Hə? Avtomobil. Hə. Avtoqarışqa. Maşının adı üstündə yazılıb. Avtoqarışqa. Kızlar geldim evdeyim. Bakın görün beni almışam. Demek girdim Monetkaya. Sözün düzü axıra kimi yolun getmədim. Nəyə görə? Çünki çox bərk dəydim yerə. Həqiqətən əlimə baxın. Görün əlim necə yaralandı. Ona görə də yəni oradan qayıtdım. Girdik xəbərlə Krasnobyelaya. Hələ orada günə baxan yağı götürdüm. Qara şokolad götürdüm. Sonra bombar böyle şokolad götürdüm batonçik ve geldik sonra dedim ki mənə lazımdır elime plastir götürüm çünkü elim çok berkincidirdi. Plastir götürüm nəsə orada plastir yok idi. Bir topa gelmişəm. Monetkaya girdim. Monetkada da plastir yok idi. Monetkada mən salfetka götürdüm ve bunları götürdüm. Bu iki dəsti. Bunların cəmi buna 400 rubl pul vermişəm. 8 manat hər ikisine bir yerdə. Deməli 2 adet salfet götürdüm, yaş salfetka. Mən də hər yanda yaş salfetka yanımda. 2 adet yaş salfetka götürdüm, 1 adet feyli götürdüm və bundan götürdüm. İto ki mən 650 rubl pul verdim, cəmi 13 manat pul verdim. Ona görə də dedim ki eve gəldikdən sonra yoldaşıma yeməğini falan verdim, burada evdəydim. Xəbəri məktəbə yola salmışam, indi özümə yemək hazırlamışam. Sözün düzü Mənə bir də qreçkadır qatıqla, amma qızım mən tərəvəzsiz diyana bilmərəm. Ona görə də mən özümə tərəvəz doğramışam. İndi sizə göstərəcəm nə var. Tak. Qızlar, burada mənim qreçkamdır qatıqla. Qreçkanı mən tam qoymadım. Yarım stəkan qreçka hazırlamışdım. Hamısını dökmədim. Çünki birdən işdə axşamüstü açsam, bilərəm ki, yenə qatıq qreçkanı yeyə bilərəm. Bu da qızlar mənim tərəvəzimdir. İndi özüm üçün xırtıldayaram. Bedimi yerim saat artıq 2 işləyib. Hamıya bilmiş olsun, mənə də həmçinin. Qızlar, bugün növbəti gündür. Dünən mən getmədim heç yana. Yıxılandan sonra risk eləmədim bayra çıxmaq, həyətə çıxmağa. Bugün getmişəm, parfüm liderə getmədim, optikaya getdim. Belə bir kraska özümə almışam, şokolad rəngində. Belə bir kraska aldım qızlar. Bunu mən Xaviyə görə almışam. Çünki Xaviyə Bakıda piradə eləmişdim 2 dənə qabaqda. Xoşuna gəlmişdi svetli piradə. Yenə də istəyir, neçə dəfə mənə deyib eləməmişəm. Yəqin ki eləyəcəm. Buna görə bunu almışam. Belə bir şampun aldım qızlar. Bunlardan istifadə eləməmişəm ilk dəfə. Mən həmişə Elsevdən istifadə edirəm. Nəsə Optimada mən istədiyimdən olmadı rəngindən. Ona görə götürmədim. Bunu götürdüm. Bir də ki bu Göldiya duşa bunu götürmüşəm. 2 ədəd süd götürdüm mağazada gələndə qızlar. Demək Domik Derevni bu skitka ilə idi 103 rubля. Hardasa 2 manat 10 qəpik. Yəni bir də ki buradakı bütün bu qabları yığışdırdım bugün.
qoymuşam yuxarı mərtəbələrə, çünki bunlar həqiqətən ayağıma dolaşırlar. Burada da çox şeyləri yığışdırmışam. Heç nə qalmadı ümumiyyətlə, təmizlik olsun deyə. Oğlumu göndərdim. İndi getdim, mənim üçün qurunt alacaq mağazində. İstəyirəm bunu dəyişim, çünki burada mən xiyar əkmişəm. Tək xiyar deyil, pomidor, biber əkmişəm. İstəyirəm quruntu töküm böyük bir qaba və bunları perisadik eləyim ora. Baxın görüm necə görünəcək. Burada da xilipçalarımı tökmüşəm bunun içinə. Baxıcım da qalıb burada boş-boşuna bekar. Kстати, qızlar, bugün mənim çəkim çox xoşuma gəldi. Əvvəl başlayanda hardasa 3 gün əvvəl başlayanda 98-300 idim. Bugün 95-300, yox 95-800 idim səhər. İnşallah ki sabah biraz da aşağı olacaq çəkim. Bugün səhərə demək 2 yumurta idi yeməyim. Bol tərəvəz və dietik çörəyim. Kofe ilə günortaya da yemədim. Akşamüstü biraz saat 5 idi. Hardasa mən yemək yedim. Orada da 2 köftə eləmişdim. Özümə tavuk köftəsi. 2 yox, 3, çünki balaca idi deyə. Dietik idi. Ümumiyyətlə quru alça da dökmüşdüm içinə. Turş alça çox da dalındı həqiqətən də. Bol tərəvəzlə. Bir dəfə də deyirəm, çox bol tərəvəz yeyirəm və şükür Allaha ki çəki düşür yavaş-yavaş. Baxın görüm necə olacaq. Bu da ki güllərimdir. Burada özü üçün inkişaf edir. İnanırsınız qızlar, bir soyuqdu çöldə. Getmişəm mən Severni bazara kimi getdim. O qədər soyuq idi, dəhşətli dərəcədə də, yəni 8 dərəcə şaxta göstərirdi, amma 6 dərəcə idi, daha 8 səhər idi. Amma elə bil ki 20 dərəcə idi. Qulaqlarım düşürdü. Papaq geyməmişdim, şarf geymişdim. Çox soyuq oldu həqiqətən də. Quru şaxtadır da, yəni. Qar yoxdur, amma quru şaxtadır. Xəbər gözləyirəm, deməkdən gəlməlidir. Nurlandı göndərmişəm qrunt üçün. Həm də 2 paçka süd almışam qatıq çalmağa. Amma ki öz kofemə südüm yoxdur, qurtardı. Yəni Nurlanı göndərdim, süd də alacaq, atasına semişka götürəcək və mənə də qrunt götürəcək. Elə ki aldığım şortiki qızlar. Bunu bir lasinadır da, yəni. Bunu mən yudum, çünki bu rəngi çıxırdı bədənimə. Göyərirdi. Ona görə bunu yumuşam, amma belə rəngi getmədi yuyandan sonra. Prosta ki nəsə bədənə rəngi çıxırdı. Bu kraskanın nəticəsidir. Düzdür, xəvərə çox oxşamır, amma ki xəvər istədiyini aldı. Çox sevir də, yəni saçlarının biraz rəngini açıq olmağını. Biz də təbii ki tam eləmirik. Bir balaca eləyirik. Xəvi izləyicilərə salamdır. Dərslərini oxuyur. Belə. Niyə qorxaq baxırsan? Nəsə qızlar, mən də kuxlama baxım, nə var, nə yox burada. Burada demək mənim südüm bişi artıq. Gözləyirəm ki, nə vaxt biraz sərin olsun, bir balaca il olsun ki, maya töküm içinə sabah hazırlayım. Qatığımız artıq bitdi. Ev qatığını elə öyrəşmişəm ki, mağazasını istəmirəm daha. Burada da hiç görməmişəm. Nurik nə vaxt özünə pilmeni bişirib, bilmirəm, pilmenikdir içində, varenikdir, nədir? Pilmeni də var, yəqin böyükləri də var, burada mantı da var. Yəni bunları bişirib, indi mən də onu çağıracağım, gəlsin özünə plasmas qaba qoysun, sonra işə aparacaq. Görük ki, Nurik çörək yemir, diyetdədir. Amma ki, bunları yiyəcək. Mənə deyir ki, mən sənin kimi diyeta saxlamıram. Sən ümumiyyətlə az yeyirsən. Deyirəm, vallahi az yemirəm, mən taziklə yeyirəm. Amma baxır nə yeyirəm. Yəni, onu yeməyidir, bu karotçu özünə götürəcək. Bayaq da yemişdi. Mən də yavaş-yavaş qoxuna yığışdırım qızlar. Videonu artıq bitirmək üzrəyəm. Gözəl sabahları açmaq diləyi ilə hamınıza gözəl günlər nəsib eləsin Allah Taala. İnşallah Allah hamının ürəyinin istəklərini versin. Gözləyirəm ki, sabah hava biraz yaxşı olsun, heç olmazsa çıxıb biraz gəzə bilim. Belə qızlar, xahiş edirəm sizdən, dəstəklərinizi gözləyirəm. Kanala abunə olmağı unutmayın, like yazmağı unutmayın. Hələlik.